Son zamanlar ölkəmizdə nəqdsiz ödənişlər sahəsində xeyli işlər görülüb. Paytaxt Bakıda bu sahədə demək olar ki, problem yoxdur. Lakin bölgələrdə vəziyyət heç də ürəkaçan deyil. Bölgələrdə yerləşən mağazaların, alış-veriş mərkəzlərinin böyük əksəriyyətinin POS terminalları yoxdur. Bu da alış-veriş etmək istəyən turistləri əziyyətə salır. Nəqd ödəniş etmək üçün onlar məcburən banklara üz tuturlar və uzun növbələrdə gözləməli olurlar. Biz bu gün bura gələndə bizim üstümüzə nəqd pul az idi. Bir neçə yerdə istifadə eləmək istədik kartdan. Bəzilərində POS terminalları yox idi. Biz məcbur yeni başağı getməli olduq. Restoranda ya da ki çay evlərdə. Onlarda çoxunda POS terminalları yoxdur. Satıcılar da POS terminalların yoxluğundan ziyan çəkirlər. Çünki turistlərin böyük əksəriyyəti nəqdsiz ödənişlərə üstünlük verir. Bu da POS terminallar quraşdırılmayan obyektlər üçün müştəri itkisi deməkdir. Elə olur ki, onlar kartla ödəmək istəyirlər, amma o vasitə bizdə yoxdur, yəni terminal yoxdur bizdə. Ona görə də üstünlüyü veririk kartla alış-verişə. Bölgələrdə kart sisteminə, POS terminallarla ödəniş sisteminə keçid yoxdur, yəni zəifdir. Yəni, bəzilərində deyir, POS terminal var, bizdə işləmir, nə bilim, bugün işləmir, ya da ki, sabah işləmir. Bəzilərində sərf eləmir deyə düşünürəm ki, çünki nə bilim, banklarla əməliyyat aparmaq nəqdə daha çox satıcılar üstünlüyü verir, amma məncə kart daha yaxşıdır ki, həm pul itirmək, yəni düşürmək problemi olmur, daha rahatdır. İstədiyin məbləği ödəyirsən, yəni daşımaq problemi olmur bu kartın. Məncə üstünlük vermək lazımdır karta, amma bizdə yəqin tədricən yavaş-yavaş bir neçə ilə düzələcək bu problemlər. Şəki ölkənin əsas turizm bölgələrindən biridir. Bir neçə ildir ki, Şəki bir sıra beynəlxalq festivallara ev sahibliyi edir. Bu da şəhərə gələn turistlərin sayına əhəmiyyətli dərəcədə təsir göstərir. Gələn qonaqların böyük əksəriyyətinin pulu xarici valyutada, yaxud da plastik kartda saxladığını nəzərə alsaq, bölgədə POS terminalların sayının artırılması günün tələbidir.